görür meçidi nə günə qoyublar, nə hala salıbdılar. Cənab Prezident söz verdi ki, inşallah, inşallah bu meçidi elə dirçəldəcəyik hər bir yeri. Hər bir yeri abadlaşdırıb, gözəlləşdirib millətimizə xidmət eləyəcəyik. İnşallah, inşallah. Allah Məhəmməd ya Əli, ya Allahın evi. Şükür sənə mənim meçidim, şükür sənə mənim gözəl meçidim. Gəldim sənin səcdə əyməyə başım. Gəldim sənin yanında, bax bura səcdiyə əyilməyə. Shut up!